Rasmusen vaxtilə Latviyanın BNP Bankının müflis olması və maliyyə cinayətləri ilə əlaqəli olduğuna görə istintaq altında idi. Bankın sədri məvini olduğu dövrdə bankın marağında olmayan bir neçə tranzaksiyalarla bağlı müsbət rəy verib, nəticədə minlərlə insan öz pullarını itirib. Hələ bu son deyil. Siyasi müstəvidə də Rasmusen kifayət qədər məkrli addımlar atıb. Danimarkanın baş naziri olduğu dövrdə Vladimir Putinlə görüşü zamanı gizli şəkildə danışığı diktofona yazıb və sonra da mətbuata yayıb. Rusiya prezidentindən sitat Bu cür addımlardan sonra inam necə yaranı bilər? Statun sonu. Siyasət sahəsində bu cür ikiyüzlü addımın atılması Rasmussenin imicinə müsbət təsir etmir. Lakin görün vəziyyət nə yerdədir ki, özü özünü çəxilmaz vəziyyətə salan rəsmi Yerevanın bu cür şəxslərin köməyinə ehtiyacı var. Hələ bu horasıdır. Ermənistanın dostları şəbəkəsinin digər bir üzvü, Avropa tədqiqatlar mərkəzinin prezidenti Mikulay Zurinda. Slovakiyanın səbək baş naziri hakimiyyətdə olduğu dövrdə dövlət qurumlarında rüşvətə yol açaraq yalnız öz cibinin qeyri-qanuni pul ilə dolması ilə məşğulub. Bundan əlavə, o dövlət mülkünü ucuz qiymətə sataraq əldə olunan qazancı komandası ilə birlikdə bölüşüb. Baş nazir olan vaxtı tenderlərdə müxtəlif şirkətlərə üstünlük verən Zurinda əvəzində o şirkətlərdən 10 milyonlarla evro pul alıb. Aydındır ki, bütün bu maliyyə lərin nəticəsində əldə olunan pullar Slovakiya vətəndaşlarının xeyrinə getmədi. Biz Ermənistanın dostları şəbəkəsinin yalnız 2 üzvündən danışdıq, lakin siyahıda onlarla ad var və o adların arxasında yalnız öz mənfəətlərini güdən, sülhdə yox, yalnız pulda və bahalı həyat tərzində maraqlı olan insanlardır. Rasmusan kimi, Jurinda kimi. Amma bu səfər onların əldə etdiyi pullar Ermənistan xalqının cibindən oğurlanan pullardı. Orxan Qayibov, Az TV xəbər.